Ayırba 24'ü izleyirsiniz. İş vaxtının ikinci hissəsində xoş gördük sizi. Aktual vacib məsələlər var, vacib istiqamətlər var. Diqqətiniz bizdə olsa hamısını müzakirə etməyə çalışacağıq. Sizi anonslarla və saatın əsas xəbərləri ilə tanış eləyəcəyik indi. Dünya Bankı peyvənd alınması üçün inkişaf etməkdə olan ölkələrə pul ayırdı. Bank 50 ölkəyə bu məqsədlə dəstək olacaq. Avropa Super Ligası ideyası iflasa uğruyur. Daha iki böyük klub ligadan ayrıldıqlarını açıqladı. Amerika Birleşmiş Ştatları Meksika sərhədində fövqəladə vəziyyət elan edildi. Məsələ yenə də miqrantlardır. Yüksək sürət həddi olan yollarda piyada ölümünə görə niyə əksər hallarda sürücü günahkar olaraq qalır? Piyadanın məsuliyyəti yoxdurmu? Məsələni müzakirə edəcəyik, nəzərdən qaçırmayın. Saatın əsas xəbərlərinə keçək. Rusiya bütün dünya ilə dostluq münasibətləri istəyir, amma kimsə bunu zəiflik kimi qəbul edərsə, cavabın cəld və sərt olacağını bilməlidir. Bunu Rusiya Prezidenti Vladimir Putin Federal Məclisə müraciətində bildirib. Bizim kifayət qədər səbrimiz, məsuliyyətimiz və sağlam düşüncəmiz var, deyən Putin qırmızı xətti keçməməyə məsləhət görüb. Rusiya heç kimlə körpüləri yandırmaq istəmir, amma lazım olan anda cavabımız asimetrik, sürətli və sərt olacaq. Onlar peşman olacaqlar, deyə Rusiya lideri vurğulayıb. Xarici hakerlər Rusiyanın koronavirusa qarşı vaksinlərinin hazırlanması barədə məlumatları ələ keçirməyə çalışıb. Rusiya Federal Təhlükəsizlik Xidmətinin kompüter insidentləri üzrə Milli Koordinasiya Mərkəzindən bildirilib ki, 2020-ci ildə qeydə alınan kompüter hücumlarının böyük əksəriyyəti dövlət idarə etmə obyektləri, maliyyə sektoru, hərbi sənaye kompleksi, elm səhiyyə obyektlərinə yönəlib. Hakerlər əsasən koronavirus vaksinlərinin hazırlanması ilə bağlı elmi tədqiqatların nəticələrinə maraq göstərib. Ötən il ərzində hacker hücumları Amerika Birləşmiş Ştatları, Çin, Almanya və Niderland ərazilərindən qeydə alınıb. Avropa Parlamenti Aleksey Navalnının dərhal və qeyd şərtsiz sərbəst buraxılmasına tələb etməyə davam edəcək. Bunu Avropa Parlamentinin prezidenti David Sassoli Aşpanın yaz sessiyası zamanı çıxışında deyib. Sassoli Rus səlahiyyətlərini təcili olaraq Navalnaya lazım olan tibbi yardım göstərməsini təmin etmək üçün birgə səy göstərməyə çağırıb. Amerika Birləşmiş Ştatlarında Arizona ştatının qubernatoru Meksika ilə sərhəddə fövqəladə vəziyyət elan edib. Milli Qvardiya əsgərləri həmin əraziyə göndərilib. Qeyd edək ki, Joe Biden administrasiyasının hakimiyyətə gəlməsi ilə Amerika Birləşmiş Ştatları sərhədini qanunsuz keçməyə çalışan miqrantların sayı xeyli artıb. Daha əvvəl Amerika Birləşmiş Ştatları Milli Təhlükəsizlik Departamentindən bildirilib ki, ölkə son 20 il ərzində Mərkəzi Amerikadan gələn qanunsuz miqrantların rekord sayda gəlişi üçün hazır olmalıdır. Daha iki böyük klub Avropa Super Ligasından ayrıldıqlarını açıqladı. Söhbət İtaliyanın Inter və İspaniyanın Atletico Madrid klublarından gedir. Bu barədə hər iki klubun rəsmi saytı məlumat yayıb. Qeyd edək ki, daha əvvəl İngiltərənin Liverpool, Arsenal, Manchester United, Tottenham, Manchester City və Chelsea klubları Super Liganı tərk ediblər. Hələlik yalnız 4 klub Real, Barcelona, Juventus və Milan Super Ligadan imtina etməyib. Dünya Bankının sonuncu açıqlamasına əsasən Beynəlxalq Maliyyə İnstitutu inkişaf eləməkdə olan 17 ölkə üçün COVID-19-a qarşı peyvəndlərin alınması və yayılması üçün indiyə dək 2 milyard Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsaitin ayrılmasını təsdiq eləyib. Bu məbləğ inkişaf etməkdə olan ölkələrin vaksinləri əldə etmələri, istifadəsi və vaksinasiya sistemlərini gücləndirmələrinə yönəlik bankın 12 milyard dollar dəyərində olan 24 aylıq proqramının bir hissəsidir. Bank ilin ortalarına qədər koronavirus peyvəndləri üçün 4 milyard dollar dəyərində maliyyələşdirmə ilə 50 ölkəyə dəstək vermək niyyətindədir. Yeri gəlmişkən, Rusiya Prezidenti Vladimir Putinin bir sıra digər açıqlamaları da var. Qeyd edib ki, Belarusda planlaşdırılan dövlət çevrilişi barədə daha doğrusu danışıb və bu məsələyə münasibət bildirib. Hər şey Belarusda real çevrilişə cəhdə aparırdı. Vladimir Putin bunu deyir. Heç kim düşünmür ki, nə qədər insan bundan əziyyət çəkəcəkdir. Viktor Yanukoviçə, Nikolas Maduroya, Aleksandr Lukashenkoya istənilən kimi münasibət bəsləmək olar. Lakin çevrilişlər və siyasi qətillər bu artıq bütün sərhədləri aşır deyə o vurğulayıb. Açıqlamalar mənə də gəlir, yaxın saatlarda hələ davam edəcək bu istiqamətdə. Biz isə öz mövzularımızla davam etmək istəyirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Sabunçu rayonu Ramana qəsəbəsində daha 40 şəhid ailəsi və Qarabağ müharibəsi əlilinə mənzillər təqdim eləyib. Qeyd olunub ki, bu il ərzində 3000-ə dək mənzil və fərdi ev
bu kateqoriyadan olanlara təqdim ediləcək. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov açıqlama verib. Yerli icra hakimiyyəti orqanlarında növbəyə dayanmış Qarabağ müharibəsində və şəhid ailələri, həmçinin vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvləri mənzillərlə təmin olunur. Qeyd olunan sərəncam çərçivəsində 2021-2025-ci illərdə 11 min nəfər bu kateqoriyadan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunacaq. Cari ildə bu kateqoriyadan şəxslərdən 3 mini mənzillərlə təmin olunacaq. Artıq o şəxslərdən 300-ü təmin olunur, digərlər yaxın günlərdə təminata həyata keçiriləcək və bölgələrdə də yaxın günlərdə fərdi evlərin tikintisinə başlanılacaq. Bölgələrdə həmçinin bu illəri 450 fərdi ev inşa olunacaq. Yaxın vaxtlarda qeyd etdiyim kimi başlanacaq onların tikintisinə. Digər bir məsələ də var, ondan da sizi məlumatlandıraq. Azərbaycanla Asiya İnkişaf Bankı arasında imzalanan kredit sazişi çərçivəsində Şəki, Yevlax, Ucar, Zərdab, Ağcabədi rayonlarının kənd yollarının bərpasının maliyyələşdirilməsi qərarı alınıb. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib. Agentliyin mətbuat katibi Anar Nəcəflinin açıqlaması var. Eşidək. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən icra edilən layihə əsasən qeyd edilən kənd yollarının ümumi uzunluğu 61,7 km təşkil edir. 4-cü texniki dərəcə uyğun olaraq bərpa edilən yolların hər birinin eni 10 metr təşkil edir. Yolların gediş-gəliş hissəsinin eni 3,5 metr olmaqla 7 metr, çinlilərin eni isə hər bir istiqamət üzrə 1,5 metr olmaqla 3 metrə bərabərdir. Əsaslı şəkildə yenidən qurulan yerli əhəmiyyətli yollar adı qeyd edilən 10 kəndin 12 mindən artıq əhalisi ilə yanaşı bu yollardan istifadə edən bütün vətəndaşların rahat gediş-gəlişini təmin edəcək. Bundan başqa, əhalinin yetişdirdikləri kənd təsərrüfatı məhsullarının tez və xarab olmadan rayon mərkəzinə və qonşu rayonlara daşınmasına şərait yaratmaqla bu sahənin inkişafına gətirib çıxaracaq. Bu isə öz növbəsində təbii ki, kənd əhalisinin sosial həyat şəraitinə müsbət təsir etmiş olacaq. Proqramımız davam edir. Hamımızı maraqlandıran bir məsələ ilə bağlı istəyərdik danışaq. Yetəri qədər vaxtımız da var. Mən elə gəlir ki, həm sürücülər, həm piyadaların maariflənməsi üçün, bundan sonraki mərhələdə daha ehtiyatlı davranması üçün bizim hazırki söhbətimiz həddindən artıq faydalı olacaq. Bir neçə gün bundan qabaq Sabunçu dairəsi yaxınlığında bir qəza, yol nəqliyyat hadisəsi qeydə alındı. Nəticədə ana və övladı dünyasını dəyişdi. Bu, yollarımızda baş verən birinci hadisə deyildi. Artıq neçə dəfə biz belə hadisələrin şahidi olmuşuq. Burada piyada məsuliyyətsizliyindən də söhbət gedir. Burada sürücü məsuliyyətsizliyindən də söhbət gedir. Baxır hadisəyə, baxır hadisənin harada baş verməsinə. Özümüz rəy verə bilərik, amma peşəkarın danışmağı, mütəxəssisin təqdimatı tamam başqadır maariflənmə baxımından. Ona görə də avtomobil nəqliyyatı üzrə ekspert Ərşad Hüseynovu efirimizə dəvət etmişik. Ərşad müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük sizi. Ərşad bəy, artıq Rəhman da bəzi məlumatları təqdim etdi. Mütəmadi olaraq təəssüf ki, biz bu halla qarşılaşırıq. Burada hər bir tərəfin məsuliyyəti danışılmalıdır mütləq şəkildə, amma bir çoxlarına danışdıranda qeyd edirlər ki, yüksək sürət həddi olan yollarda piyadalar çox diqqətli olmalıdırlar. Hətta həmin sürücülərin məsuliyyətinin azaldılması məsələsi də gündəmə gətirilə bilər. Qanunvericiliyə hansısa dəyişikliklər edilə bilər. Sizin məsələyə baxış bucağınız necədir bəs Ərşad bəy? Burada daha çox günah kimdədir? Son yaşanan hadisələri təhlil etsək. Bilirsiniz, bax, mən əslində burada günah daha çox bu iki tərəfdən hansındadır, bunu istəmirəm araşdıraq. Burada başqa bir məsələ var, çoxların diqqət eləmədiyi məsələ. Gəlin bir şeylə diqqət yetirək. O piyada orada nə gəzirdi? Niyə var idi orada? Haradasa evinə getmək istəyirdi də. Və ikinci sual çıxır. Niyə oradan getdi? Axı, usta ən məsuliyyətli insan da belə bilir ki, o tipli yolu kəsib keçmək, yəni oradan keçmək həyat riskidir. Amma getdi, bunu elədi. Bunu araşdıran yoxdur. Yəni, biz post-faktum məsələləri danışırıq ki, bir avtomobillə iki piyada vuruldu, Allah rəhmət eləsin, öldülər. Görək, hansı günahkardır? Məsələn, şəxsən mən çox əminliklə deyə bilərəm ki, ola bilsin, onların heç biri günahkar deyil. Və yaxud da ola bilsin, onlarla bərabər daha böyük günahkarlar da var. Biz onu heç yadımıza da düşmürük, onu axtarmırıq. Özə iki hadisə baş verəndə, hadisə iştirakçılarının hərəkətinə qiymət vermək ən bəsit çıxış yoldur, ən asan çıxış yoldur. Mürəkkəbi isə odur ki, bizim qanunda da var. Məsələn, cinayət prosessual məcəllədə var. Daha sonra, belə deyək, məntiq var. Yol hərəkət təhlükəsində dair dövlət proqramı var. Deyir ki, bunun səbəbini, şəraitini araşdırır. Niyə baş verdi? P
piyada oradan niye keçirdi? Niye baş verdi? Özde balaca uşağı ilə. Ona görə keçməyə başqa yeri yox idi. Ərşad müəllim, deməli bu cinayət hadisə, bu hadisə ilə bağlı cinayət işinə start verilib, başlanılıb. Gəlin biz də burada sizin dediyiniz formada bir balaca araşdırma aparaq, elə sizin dediyiniz istiqamətdə gedək. Nədir? Niyə keçib orada? Bax orada bir şey deyim də sizə. Baxın, hadisə baş veribdi, biz aeroport yolu kimi hamı deyir, amma əslində onun rəsmi adı Heydər Əliyev prospektidir. Və prospekt. Prospekt nə deməkdir? Yaşayış məntəqəsinin ərazisindəki küçə, prospekt, yol. Bu deməkdir də. Özdə faktik olaraq da baxırıq ki, aeroport yolu dediyimizin hər iki tərəfi məskunlaşıb, yaşayış evləri də var, ictimai obyektlər də var, hətta yola kifayət qədər yaxın olan tutaq ki, məktəblər də var bəzi yerlərdə, o qəsəbələrdə və s. Və indi ikinci bir məsələyə baxaq. 5-6 zolaq var eyni istiqamətdə, yüksək sürət var, təbii ki, 110 km/saat sürət var. Üstəgəl marşrut avtobusu var. İçində ayaq üstü sərnişinlər olan, sonra və həmin marşrut avtobusunun dayanacaqları var. Amma səki yoxdur, məsəl üçün. Yol boyu hərəkət eləmək üçün heç bir səki yoxdur. Piyada keçidlərdə yalnız yer üstü piyada keçidləridir. Yəni, eyni səviyyəli piyada keçidlər təbii ki, olmayacaq. 110 km ara, eyni səviyyəli keçidlərə. Və yer üstü piyada keçidlərinə də siz fikir verin, indi mən ölçməmişəm. Tutaq ki, ən yaxını bir-birindən 3 kilometrdir. Və həmin o mərhumlar və yaxud da başqaları 3 kilometrlik məsafəni siz işə gedəndə piyada gedərsiniz? Yox, getmərəm. Mən də getməyəcəm. Və 1 kilometr yarımı da getməyəcəm. Biraz istirahat eləmək istəyəndə, vaxtım çox olanda, xoş hava olanda, bir havamı dəyişmək istəyəndə gedərəm, amma Heydər Əliyev prospektinin boyu yox, çünki orada səs onsuz da adam qulaqlarını aparır. Tüstü hər yeri, onsuz da ağciyərlərimizi doldurur. Problemi orada axtarmaq lazımdır. Bu, nətər prospektdir ki, bunun kənarında avtobus dayanacağı var. Burada marşrut avtobusu var. Həm də piyada keçidi yoxdur. Problemi axtarmırlar. Heç ona fikir vermemiş. Axtarmırlar, bəli. Görürsünüz, post faktum, hə, ikisi ölüb, biri də ölüb, məsəl üçün belə də, bu da iştirak edilir. Hə, bu da sağdı. Görək, bunun hansının günahı var? Ən sadə məsələdir. İkini vurursan, ikiyə bərabər dördə. Amma Yaşad Məhəm, qanun deyir ki, bunun səbəbini axtar, bunun şəraitini axtar və axtar yox, axtar tap, bunu yaradanları da məsuliyyətə cəlb elə. Üstəgəl aradan qaldır ki, bir də beləsi baş verməsin. Yaşad Məhəm, mən əgər yadımda qaldığı düzgün məqamdırsa, dediyiniz dayanacaqlar, axı keçidlər, keçiddən düşən kimi, keçidin yanındadır da. Siz faktiki baxın, görün, avtobuslar təkcə orada dayanırlar. Yox, bu məsələ başqa bir tərəfdir. Ərşad müəllim, vacib bir məqam bilsin nədir? Əslində, o da, bax, yeri gəlmişsə, o da ciddi məsələ. Avtobuslar heç olmasa yalnız orada dayansalar, evi yoxdur, ona da dözmək olar. Və üstə gəl, həmin insanlar təkcə avtobusuna gedib gəlmirlər. Məsələn, mənim dostumdur, tutaq ki, sizin dostunuzdur. O yolla gedirsiniz, sizə işarə eləyir ki, bax, burada mənim düşürdü. Siz onu düşürdəsiniz. Deməyəcəksiniz, yox, mən sənə aparam keçidin yanına, 2 kilometr piyada gələrsən. Deyirsiniz, mən də demirəm. Bax, problem hamısı oradan qaynaqlanır, orada axtarmaq lazımdır. Elə eləmək lazımdır ki, o şəhərin içində olan faktik olaraq Abşeron və bu Abşeron bir aqlomerasiyadır. Məskunlaşmış bir ərazidir. Oradakı olan prospektdə insanların təhlükəsini təmin eləməli. Rəhman bəy, belə bir qədim Roma hüququndan gəlmə bir şey var. Məsələn, italyan, nədir o, latın dilində belə gəlirdi, error humanum est. Yəni, səhv etmək insanın xüsusiyyətidir. İnsan ideal deyil, hər bir insan səhv eləyə bilər. Və müasir yol hərəkət təhlükəsində belə bir yanaşma var ki, yol hərəkətini elə təşkil eləməlisən, o mühəndis texnik avadanlıqlar, svetofor, nişan, yer üstü keçid, eyni səviyyəli keçid, yolun işıqlandırılması, yolun həmdəsi hətta quruluşu bəzi hallarda. Sən elə eləməlisən ki, İnsan səhvlərini kompensasiya eləsin, insanı o burulğana salmasın, insanı o, nə bilim, aldatmasın, çaşdırmasın, insanın səhvini kompensasiya eləsin. Amma burada, adam burada avtobusdan düşür ki, yolu bu tərəfindəki evinə gedəcək və yaxud da oradan keçir ki, oradan getsin avtobusa, minsin ki, arası getsin. Bunu da kilometr yarımdan, 2 kilometrdən yaxında keçidi yoxdur. Piyada keçidlər arasında məsafə çox böyükdür. Təbii, problem orada axtarmaq lazımdır. Daha sonra... Olsun, biz demirik ki, Heydər Əliyev prospektin hər yerində yer üstü keçidlər olsun. Əgər yox, bunu eləyə bilmirsinizsə, onda ikinci məsələni həlləmək lazım. Elə eləyin ki, piyadanın buradan ona keçməyənə ehtiyac olmaz. Bu da nədir? Avtobus gəlsin, bunu buradan götürsün, bu tərəfə də getsin, bu tərəfə də getsin. Və yaxud da, elə ki, bu qaçılmazsa ki, bu keçəcək, onda orada sürəti indir. Orada görünməni başqa cür elə. Məsələn, işıqlanma, görürsünüz, hadisə qaranlıq saatlarında baş verib. Hadisə saat 9 radələrində.
görünmə də ola bilsin effektini vermir. Çünki ərazidə özdə belə bir döngə var, bir balaca belə də, radiusu böyük olan döngədir. Oralarda ümumiyyətlə çətin olur. Çünki avtomobillər gələndə, dönəndə sanki elə bir ki, düz üz-üzə gələn kimi işıq şüaları düşür sürücülərin gözünə. Gözlər qamaşır. Ola bilsin, məsələn, şimdi, hadisələrin detalları barədə, məsələn, şəxsən mənim heç bir məlumatım yoxdur, heç nə açıqlanmır da. Elə sadəcə onu bilirik ki, Allah rəhmət eləsin, iki nəfər dünyasında dəyişik. Özü biri az yaşlı, o uşaqlar olanda adam lap belə pis olur. Bir də o birisi ağır yaralı. Amma detallarını bilmirik. Bəlkə də heç sürücü onları görmür. Ərşad müəllim, gəlin elə bundan danışaq. Biz də neçə ildir müşahidə edirik, həm piyadayıq, həm sürücüyük. Məsələ ondan ibarətdir ki, belə hadisələr Azərbaycanda çox olub. Və misal üçün, həmin prospektdə, havalimanı istiqamətində belə hadisələrin şahidi olmuşuqsa, bu qəza nəticəsində dünyasını dəyişən şəxslərə Allah rəhmət eləsin. Amma qəzaya səbəb olan sürücü deyir isə, sürücülər indi cəza çəkmə müəssisəsində cəzalarını çəkirlər. Amma biz deyir yaxı, orada sürət 120-dir, 110-dur, bu yazılıb, vurulub, sürücü də o sürətlə hərəkət edib. Bax, görürsünüz, bax, bayaq deyir. Bəs niyə sürücü cəza çəkməlidir burada? İnsan səhvini kompensasiya eləmək məsələsi var. Bəli, insan müsadələ üstəsinə düşünür ki, bura 110 qoyublar, mən də elə 110-la gedəcəm. Amma birdən piyada qarşısında çıxan heç nə eləyə bilmir. Heç nə eləyə bilmir. Və subyektivlik də işə düşür. Məsələn, bir iki il bundan qabaq bir neçə yüz sürücünün adından şəxsən mən tərtib eləmişdim. Bir müraciət eləmişdik ölkə rəhbərliyinə. Sonra hüquq mühafizə orqanları rəhbərinə ki, burada subyektivi aradan qaldırmaq lazım. Məsələn, siz dediyiniz məsələyə gəlin. Subyektiv nədən ibarətdir? Məsələn, müqayisə aparmışam dəfələrlə özdə, neçə illər ardıcıl. Baxırsan, tutaq ki, yol hərəkət təhlükəsiz səviyyəsi bizə yaxın olan ölkəni götürürük. Məsələn, o inkişaf eləmiş, bax, yüksək olanları götürmürəm. Tutaq ki, Rusiyanı götürürəm. Rusiyada piyada vurma hadisələrinin təxminən 55-60%-ında sürücülər günahkar olurlar. 40%-ında sürücülərin heç bir günah olmur. Hətta piyada vurma hadisələrinin, bu, ən maraqlısı budur, bir 5-6%-ında heç nə sürücü, nə də piyada günahkar olmur. Problem infrastrukturdur. Məsələn, qaranlıq küçəkdir, piyada sadələ üstəsinə gəlir ki, oradan bir cüt fara gəlir, sürücü məni görür, məni görür, saxlayacaq. Amma sürücü də bunu görmür əslində. Gəlir, vurur, öldürür. Belə halda əslində bu heç bir günahkar deyil. Amma adi bir məsələ. Cəza çəkirlər olar Ərşad bəy. Təbii ki, mən deyirəm ki, çəkmirlər. Çəkmirlər 60 cəza. 60% hallar. Amma bizdə necədir? Bizdə əksinə də axı. Bizdə 97% hallarda sürücülər həmişə günahkardır. Demək olar ki, həmişə günahkardır. O 3% hansıdır? 3% yəqin o hallardır ki, adam hardasa özünü turlayıb avtomobilin təkərinin altına, bu hardasa kamera zarı düşür. Amma Ərşad müəllim, vəziyyətdən çıxmaq olur. Eynidir də. Yəni situasiya eynidir. Adam özünü maşının qabağına tullayırsa və ya böyük bir prospektdə, keçid olmayan ərazidən keçirsə, özünü maşının qabağına tullanmaqla bu eyni situasiyadır, yox? Yox, tam eyni situasiya deyil. Baxın, bax, bir misal çəkdim. Adi tutaq ki, həmin o aeroport yolu deyil, Şərifzadə küçəsidir. İşıq yoxdur, siz təsəvvür edin ki, amma piyada keçidi var, bax, belə halda olur da. Piyada keçidində piyada gəlir, fikirləşir ki, mən adamam da, məni görür, o tərəfdən də bir cüt fara gəlir. Keçməyə başlayır, keçməyə, amma qaranlıqdır ətraf. Və sürücü də bunun bəxtindən həmin vaxt, nə bilim, o tərəfdə nə isə başqa bir şeyə baxırdı. Və yaxud da bunun əynində qara paltarır və sürücünün qarşısından gələn başqa avtomobilin işığı bunun gözünü biraz qamaşdırır, görməsi biraz pisləşir. Bir də görür ki, bax, bir yaxın məsafədə, cəmi 15 metr məsafədə piyada düz yolun ortasındadır. Saxla bilmir, vurur. Belə hallarda olur. Ona görə də burada hər bir hadisəyə fərdi qiymət verilməlidir. Amma sadələ üstəsində demək ki, burada həmişə piyada günahkardır və yaxud sadələ üstəsində demək ki, həmişə sürücü günahkardır, bu da düzgün deyil. Bu da deməli, biraz şərait proses... də onlara kömək eləməlidir. Bax, mən onu istəyirəm demək ki, şərait kömək eləməlidir ki, onun da, bunun da səhvləri minimum insan. Onsuz da olacaq, bəli. Məsələn, yol hərəkət təhlükəsizliyi səviyyəsi yüksək olan ölkələrdə belə bir fakt var. Məsələn, piyadanı səkidə də vururlar. Avtomobil gedir, çıxır, səkidir də, səki elə bir yerdir ki, orada heç vaxt avtomobil ola bilməz. Zoyna gedəndə bu idarə etməni itirir, nə bilim, nəyəsə başı qarışır və yaxud da ikisi dəyir bir-birinə sürücü özünü itirir, gedir səkildə onu vurur, öldürür. Gedir avtobus dayanacağında vurur, öldürür. Ya nə bilim, yenə də piyada keçində, hətta qırmızı ışıqda piyada keçində vurur, öldürür. Belə hallar, bu olacaq, bu qaçılmazdır. Bu, Ərşad bundan ötürü peşəkarlıq lazımdır. İnfrastrukturun qurulması ilə paralel, eyni zamanda qanunvericiliyə müvafiq dəyişikliklər olmalıdır. Qanunvericiliyimizdə heç bir dəyişikliyə ehtiyac yoxdur. Mən bayaq dedim, məsələn, Rusiyadan misal çəkdim də, deyirəm ki, onlarda 60%, 40% təxmən belə, hətta 60 deyilə 55, 40 və 5%-də heç birinin günahı yoxdur.
Azərbaycanla Rusiyanın qanunverici arasında heç bir fərq yoxdur. Zərrə qədər də fərq yoxdur. Ki, hə, məsələn, bəzi adamlar sadə lövhəsində deyirlər, məsələn, olubdur mənim bizim efirə birdən. Filan ölkədə sürücünü piyadanı vurmaq hüququ var. Qardaş, belə şeylər ola bilməz. Bu, nə danışsan, onda adam qalmaz. Bizim qanunvericiliyinə Rusiyanın qanunvericiliyi, bizim qanunvericiliyinə məsələn Fransanın qanunvericiliyi. Bax bu məsələdə kim günahkardır məsələsində heç bir fərqi yoxdur. Bəs onda necə olur? Sürücülərin cəza çəkməsinə görə deyirik biz. Subyektivlik. Mən nə dedim? Subyektivlik. Yəni bizdə belə yanaşma belədir ki, heç kim onun arxasını araşdırmır. Bu niyə baş verdi? Nədən baş verdi? Hansısa ilə qrup qoşulur, sürücüdür, sağdır, salamatdır, aparın salın içəri. Təxminən belə. Ərşad müəllim, Azərbaycanda dövlət proqramı var. Bəli. Avtomobil haqqında tam dəqiq ifadə edə bilmədim. Yol hərəkət təhlükəsizliyi var, 5 illik dövlət proqramı. Dövlət proqramı, 2023-cü ildə bitir. Bəli, bəli. Bu piyadaların təhlükəsizliyi, sürücülərin təhlükəsizliyi baxımından, orada hansı bəndlər yer alır? Hər şey var orada. Var, icrasından danışaq da, 2019-dan başlayıb da, yox? Məsələn, indi siz kütlə informasiya vasitəsi olaraq nəsə görmüsünüz, praktik olaraq? Ancaq eşitmişik. Mən də siz kimi, heç ni görməmişəm, eşitmişəm, bəli. Niyə, bəs? Görmüş, haradasa bir ləngliq var. Yəni, haradasa, belə deyək də, masaların üstündə, nə bilim, kabinetlərdə nələrsə var, nələrsə yazılır. Kifayət qədər halbuki vəsait yatırılır, hər amma, zaman diqqət ayrılır bu məsələlərə, məsələn, amma yenə görürük ki... Ayrılmır əslində, danışılır. Gəlin, belə səmmi olaq da, danışılır. Və nədir? Məsəl üçün, ən böyük problem piyada təhlükəsizliyində, şəhər küçələrinin, hətta kənd küçələrinin, qəsəbə küçələrinin işıqlandırılmasıdır. İrəliləyiş görmüsünüz. Mən yaşadığım ərazidə, yalan demeyeyim, Sumqayıt şəhərində yaşayam. Son bir həftə, 10 gün ərzində fərqli bir mənzərənin şahidiyəm işıqlandırılma baxımından. Bax, deməli, işıqlandırılma baxımından. Gəlin, pisi deyəndə yaxşını da vurğulayaq mütləq şəkildə, amma bilmirəm, Bakı ətrafındakı qəsəbələrdə mövcud vəziyyət. Deməli, o varsa, deməli, irəliləyiş var. Yəni, əgər onu siz görmüşsünüzsə, düzdür, şəxsən mən öz yaşadığım yerdə onu görməmişim. Düzdür, hər yer qaranlıq deyil, işıqlanan yerlər də var. Amma bu... Birincisi, hər yerdə olmalıdır. Harada piyada nəqliyyat hərəkəti varsa, hətta kənd küçələrində də. Və ikincisi də o uyğun normativlərə uyğun olmalıdır. Məsələn, elə həmin Bakı-Sumqayıt yolu işıqlandırılır da, Heydərov prospekti də işıqlandırır, həmin o aeroport yolu. Amma siz inandırıram ki, oradakı işıqlandırma bu dəqiqə normal deyil. Bilirsiniz, niyə? İşıq dirəyini qoyublar bura. 6 dənə də zolaq var. 6 dənə zolaq təxminən bir 20 metr civarında məsafə deməkdir. Buradakı işıq dirəyi 20-ci metr işıqlandıra bilmir. İlk 10-12 metri işıqlandırır. 12 metrdən sonra 8 metri lazımı dərəcədə işıqlandırmır. Bax, belə problemlər var. Ona görə də, məsəl üçün, heylə yollarda birini ortaya qoyurlar, birini qırağa qoyurlar da, əgər beləcədə. Məsələn, bax, belə işlər var. Və digər məsələlər də var. Məsələn, indi biz dedik ki, piyada keçidləri çatışmır. Piyada keçidlərinin özünün tərtibatını çoxdandan dəyişiblər. Orada az qala elə şərait yaradırlar ki, yəni ən diqqətsiz, ən məsuliyyətsiz sürücü də buranın piyada keçidi olduğunu fərq etməlidir. Özü də ciddi surətdə fərq etməlidir. Yəni işıq effekti, orada haradasa bir titrəyiş, orada haradasa nə bilim, keçəndə sürəti azaltmağa məcbur eləyən nəsə bir konstruktiv element. Bu mexanizmi kim işləyib ki, bəs? Hansı mexanizmə? Hazırda bir piyada keçidləri ilə bağlı ümumi vəziyyəti. Siz məsələn danışırsınız ki, bu belə olmalıdır əslində, qaydalar yəni, bizdə olaraq. Yoxdur. Mexanizm praktikada yoxdur hələ ki. Kağızda var. Yəni düşüncələrimizdə var. Düşüncələrimizdə var, görmüşük, hardasa eşitmişik. Biz də istəyirik ki, bizdə də olsun. Amma onu etmək üçün, bax siz dediniz ya, o daha çox danışırlar hələ ki, daha doğrusu mən dedim. Hələ ki danışırlar, sözlər var. Biz də eşidirik, ona görə deyirik. Bəli, Rəhman bəy deyir ki, bizim məhəlləmizi işıqlandırıblar, bu artıq irəliyə doğru bir addım, heç olmasın. Yox, mədəmədim, bu məsələrin dalınca gedək. Soruşunuz məndə cavab edin. Əslində yox, o da. Yaxşı bir haldır. Məsələn, piyada təhlükəsi çox vacib məsələdir. Adi statistikanı götürək, bizdə piyada vurulma hadisələrinin təxminən bir 70%-i qaranlıq var. Qaranlıq, toranlıq və belə deyək. Yəni ki, məsəl üçün, gün batandan sonra da gün çıxıb, tam normal işıqlanma olana qədər 70%-i. Yəni əgər süni işıqlanma yüksək səviyyədə olsa, heç olmasa o 70%-in bir 30%-ini qarşılamaq olar. Və yaxud da elə eləmək olar ki, ölüm olmaz, nə bilim, xəsarət olar, insan varicə alıb yenidən həyata qayıda bilər. Belə irəliləyişlər olar. Əşrət bəy, əlimizdən nə gəlir sırf piyadalarla bağlı bu artıq problemləri mövcud bu ciddi problemlərdir söhbət edir. Bunların aradan qaldırılması üçün.
mən əsasən iki istiqaməti vurğuladım da. Birincisi, o infrastrukturda işlər görmək lazımdır. Belirləmək lazımdır ki, insanlar səhv eləməsinlər. O ehtiyaclarını daha zəncədir. Mobillik pozulmadan, yəni nəqliyyat, yer dəyişmə ehtiyacı pozulmadan daha təhlükəsiz gedə bilsinlər. Sonra bayaq dediyimiz o piyada keçidlərindəki xüsusi effektlərdir. Lazım gələndə bəli, yer üstündə tikmək lazımdır. O yüksək sürətli yollarda qaçılmazdır. Çünki magistraldır. Burada sürəti endirəndə o birisi maraq. Tutaq ki, nəqliyyat maraqları, fasiləsizlik maraqları pozulur. Sonra bu bir, bu infrastrukturla bağlı iş bir tərəfdən. O birisi tərəfdən də öyrətmək lazımdır. Yəni, yorulmadan öyrətmək lazımdır. İnsanların məsuliyyət hissini qaldırmaq lazımdır ki, siz sadəlik sürəsində düşünüb çıxırsınız yola ki, sürücülər məni görəcək, amma heç də bütün sürücülər sizi görə bilməyəcək. Görmürlər də var, belə faktlar da var. Əşad mənim, çox sağ olun, minnətdarıq, uğurlar arzulayırıq. Təşəkkür edirik sizə. Görək, yaxın gələcəkdə statistika ilə bağlı hansı rəqəmləri görəcəyik. Çox maraqlı təklifler oldu əslində Ərşad müəllimdən. Burada həmişə günah sürücüdə, günah həmişə piyadada deyil. Orada piyadanın həm də sürücünün rahatlığını təmin etməkdir. Bu istiqamətdə çalışan qurumlar, yəni ki, son hadisələrə diqqətlə fikir verirlər. Fikirdən əlavə onların bir araşdırılmasına ehtiyac var, səbəbləri təyin etməlidirlər və o səbəbləri yoluna qoymalıdırlar. Piyadalar da, sürücülər də əziyyət çəkməsin. Çünki proqramın icrası müddəti, yol hərəkətinin təhlükəsizliyi haqqında dövlət proqramının icrası müddəti 2023-cü ildə bitir. Amma bu demək deyil ki, belə də bitəcək. İcra ilə bağlı, proqramla bağlı sərəncam imzalanıbsa, bunun bir hesabatı da soruşulacaq. Ümidvaram ki, bu hesabatdan hamımız uzaq çıxacaq. Təbii ki, burada sən də qeyd etdiyin kimi qurumların koordinasiyalı işi olmalıdır. Onlar da cəhd göstərməlidirlər. Məncə bu başqa bir günün müzakirə mövzusu da ola bilər. Biz infrastruktur layihələri ilə bağlı bu sahədə çalışanlarla və çalışmalı olanlarla da bu məsələni müzakirə edə bilərik əslində. Amma bu gün biz nəqliyyat eksperti Ərşad Hüseynovla bu məsələni danışdıq, dəyərləndirmə aparmağa çalışdıq. Amma mən nə hiss elədim? Ərşad müəllim çox yaxşı savadlı ekspertlərimizdəndir. Hiss elədim ki, bu piyada keçidləri ilə bağlı, nə bilim, piyadaların təhlükəsizliyi ilə bağlı danışanda çox ümidlə danışmır. Yəni düşünür ki, tam da effektiv ümid deyil görünür. Ümid verici fikirlər səsləndirmədi, düzdür, doğru gəlir. Bu da məni biraz sıxdı sözün açıq. Görək, inşallah yaxşı olar hər şey və başqa istiqamətlər də var biz efirimizə davam edəyək. Ölkəmizdə, məsələn, tələbələrə təhsil kreditlərinin verilməsi ilə bağlı məsələ Milli Məclisdə Ali Təhsil haqqında qanun layihəsinin ilkin versiyasında öz əksini tapıb. Bu qanun tələbələrə nələr qazandıracaq? Təhsil kreditlərinin müsbət tərəfləri nədən ibarət olacaq? Əməkdaşımız Elbrus İbrahimov bu barədə araşdırma aparıb, gəlin izləyək. Azərbaycan universitetlərində kifayət qədər ödənişli təhsil alan tələbə var. Universitetlərin illik ödənişlərinin minimum 1000 manatdan başladığını nəzərə alsaq, vəziyyətin ciddiliyi anlaşılandı. Sir deyil ki, bu günə qədər bir çox tələbə məhz illik haqqını ödəyə bilmədiyi üçün universitetdən uzaqlaşmaq məcburiyyətində qalıb. Tələbələrin bu kimi hallarla üzləşməməsi üçün Milli Məclisdə təhsil kreditləri ilə bağlı məsələ qaldırılıb. Təhsil ekspertləri də bu qanun layihəsinin qəbul olunmasının tərəfdarıdırlar. Hər il ölkəmizdə təxminən bir 30 min, 40 min civarında ödənişli əsaslarla oxuyub və imkansızlıq ucubatından təhsilin haqqını ödəməklə bağlı problemlər üzləşən şəxslər var. Yəni, bu şəxslər hər biri əlbəttə yaradılmış imkana faydalanmaq istəyəcəklər. Onun üçün də düşünürəm ki, bu kifayət qədər böyük bir kontingentdir. Burada banklar da maraqlı bir daha deyirəm olmalıdır. Eyni zamanda təhsil nazirliyi və təhsilə bağlı olan qurumlar maraqlı olmalıdırlar ki, təhsil krediti verilsin həmin şəxslərə. Çünki hər il ali təhsil müəssisələrinə təhsil bakalavr pilləsinə 20 minə yaxın tələbə ödənişli əsaslarla qəbul olunur. Ekspertlər düşünür ki, təhsil kreditləri sosial vəziyyətə aşağı olan şəxslər üçün daha faydalı olacaq. Həmçinin verilən kreditlərdə faiz dərəcələrinin olması da labüd deyil. Faizsiz olsa daha yaxşı olar, deyir Şəmil Sadiq. Bu yalnız ali məktəblər üçün yox, mən düşünürəm ki, orta məktəblər üçün də təhsil krediti deyə bir anlayış olmalıdır. İndi ölkəmizdə özəl sektor inkişaf eləyir, sözsüz dövlət məktəbləri ödənişsizdir, amma özəl məktəblər var və bir ailə istəyir ödənişsiz oxutdursun, təhsil versin övladına, daha konfortlu bir sistemdə olsun, amma maliyyə imkanı çatmır. Amma hissəsiz ödənilik təqdirdə, xırda-xırda ödənilik təqdirdə bunu əldə eləyə bilər. O baxımdan təhsil krediti dediyimizdə yalnız tələbə krediti deməyə, yəni də şagird krediti düşünsək,
yəni plan bu cür qurulsa, elə bilirəm, təhsil cəmiyyəti üçün xeyli faydası olar. Təhsil kreditlərinin qaytarılması müddəti ilə bağlı dünyada müxtəlif yanaşmalar var. Təcrübədə 7-10 il daha çox tətbiq olunur. Beləliklə, ali təhsil haqqında qanunda nəzərdə tutulan dəyişikliklər edilərsə, layihə kifayət qədər sosial yönümlü olacaq. Çox maraqlı bir material idi. Xüsusilə də Rəhman mənim diqqətimi çəkən məsələ burada. Təhsil kreditlərinin məktəblərə də şamil edilməsi məsələsinin gündəmə gətirilməsi ola bilər. Universitetlərdə ali təhsil məsələlərində var. Niyə də özəl məktəblər üçün də bu proqramlar tərtib edilməsin. Davam eləyək. Ölkə gündəmindən bir xəbər var, diqqətinizə çatdırım. Yaşad fondu yarandığı gündən 4 istiqamət üzrə fəaliyyətini davam etdirir. Bu fəaliyyətlər çərçivəsində daha 12 qazi bugün Türkiyəyə yola salınıb. Bunu Yaşad fondu rəhbəri Elvin Hüseynov bildirib və onun sözlərinə görə bugünə qədər fond tərəfindən Türkiyəyə müalicə üçün göndərilən qazilərin sayı 63 nəfər təşkil edib, onlardan 7-si artıq sağalaraq vətənə dönüb, 56 ağır yaralı qazimizin Türkiyədəki müalicəsi davam edir. Elvin Hüseynovun sözlərinə görə qazilər o halda ölkə xaricinə aparılır ki, səhiyyə müəssisələri həmin qazinin müalicəsinin ölkə daxilində mümkün olmadığını təsdiqləyirlər. Fond rəhbəri onu da qeyd edib ki, bugünə qədər Yaşad fonduna 32 milyon manatdan artıq vəsait köçürülüb və bu vəsaitin 18 milyonu xərclənib. Davam edək xəbərləri. Azərbaycanın qadın güləşçisi Maria Stadnik Avropa çempionatında yarım finala yüksəlib, 50 kilogram çəki dərəcəsində çıxış eləyir idmançımız və mübarizəyə 4-də 1 finaldan başlayıb. Stadnik Rusiya təmsilçisi Yekaterina Polishchuku məğlub edərək yarım finala keçib. 68-də yarışan Elis Manolova 8-də 1 finalda Tindra Sjöbergdən güclü olub, lakin növbəti raundda Nesrin Basla dueldən məğlub ayrılıb. Söhbət Elis Manolovadan gedir. Sabir Əliyeva isə 4-də 1 finalda Ep Maye Estoniyalı idmançıdır, uduzub. Yarım final Bakı vaxtı ilə 18.45-də başlayacaq. Bizim başqa bir maraqlı materialımız var, onu da sizə təqdim etmək istəyirik. Deməli, bu ilin yanvar-fevral aylarında Azərbaycana gələn xarici vətəndaşların sayı 72 min nəfər, ölkə xariciyə gedənlərin sayı isə 60 min daha doğrusu nəfər olub. Bu da öz növbəsində keçən ilə müqayisədə ölkəyə gələn turist sayında 5.9 dəfə azalma, ölkədən gedənlərdə isə 13.5 dəfə azalma deməkdir. Azalma bir mənalı olaraq pandemiya ilə əlaqəlidir və turizm sektorunun fəaliyyətsizliyi deməkdir. Yay mövsümünün yaxınlaşması turizm məsələsini yenidən gündəmə gətirib. Turizm şirkətlərindən aldığımız məlumata görə, hazırda Birləşmiş Ərəb Əmirliyi, Gürcüstan və Türkiyə istiqamətinə getmək üçün müraciətlər çoxluq təşkil edir. Keçən illərlə müqayisədə isə bu il qiymətlərdə 15% artım var. Lakin həmin şəxslərin səyahət edib etməməsi yoluxma sayının asılı olacaq. Araşdırmalar göstərir ki, ölkəmizə edilən səfərlərin böyük əksəriyyəti iş məqsədi ilə olub. Görünən odur ki, beynəlxalq turizmin qapıları bir müddət də bağlı olacaq. Odur ki, turizm ekspertləri deyir ki, ölkə daxili turizmi inkişaf etdirmək üçün pandemiya dövründə bir sıra addımlar atılmalıdır. Azərbaycana gəlmək istəyənlərlə bağlı da, yəni test nəticələri 72 saata, hətta məsələn 96 saata qaldırılmalıdır və əgər bu gün ictimai nəqliyyatdan kütləvi istifadə olunursa, nəyə görə şəhərlər arası məsələ 55-45 yerlik tutumlu avtobuslarda 60% doluluğla bunu həyata keçirtməyə və yaxud da bu gün marketlərdə biz görürük ki, çoxlu insanlar toplaşırlar, amma məsələ ekoturizmlə bağlı, ekoturizmin böyük imkanları var, agroturizmin böyük imkanları var ki, burada da deyə bilərik ki, o risklər çox aşağıdır. Apardığımız sorğuda insanların ölkə daxili turizmdə maraqlı olduğunu deməyə əsas verir. Öz ölkəmizdə, hələ Qəbələdə, Lənkəranda azaddır. Polşada yaşayıram, Polşadan gəlmişəm istirahətə, 2 həftəlik otpuskda gəlmişəm istirahətləmə Azərbaycana. Öz rayonlarımız, Allah aşkına öz rayonlarımız hamısından gözəl, iqlimi də çox gözəl, istirahət üçün də bütün imkanlar var. Niyə də öz Azərbaycanı qoyub başqa yeri seçək? Bir ildən çoxdur ki, dünya ölkələrində turizm sayısı fəaliyyət göstərmirdi. Həmçinin bu hal ölkəmizdə də yaşanırdı. Artıq vaksinasiya prosesində başlamasından sonra tur şirkətləri müştərilərə tur paketləri təklif etməyə başlayıb. Amma bu kütləvi deyil. Dövlət Turizm Agentliyindən də bildirilir ki, indiki şəraitdə əsas məsələ vətəndaşların sağlamlığıdır. Amma insanların səyahəti üçün imkanlar da mövcuddur. Daxili turizm üçün imkanlar yaradılıb. Misal üçün, ötən ilin payız aylarında bu ilin yanvarın sonundan etibarən, yəni ki, sərt pandemiya rejimi yumşaldılanda
imkan şəhərlər, rayonlar arasında gediş-gəliş bərpa ediləndə faktiki olaraq daxili turizmdə bərpa edilir ki, yanvarın sonundan bugünə qədər bu davamlı bir prosesdir. Və əlbəttə ki, insanlarımız ölkənin əsas dəhlizləri, turizm dəhlizləri üzrə səfərlərini edirlər. Koronavirusa yoluxma statistikası isə bu mövsümdə turizm üçün yaxşı heç nə vəd etmir. Ekspertlərin fikrincə, bu sahə hələ bir müddət də durğunluq yaşayacaq. Turizm sektorunun əvvəlki iqtisadi potensialını bərpa etməsi isə yaxın 5 ildə mümkün olmayacaq. Və bu saatı bir maraqlı xəbərlə yekunlaşdıraq. Azərbaycan Mərkəzi Bankı, Azərbaycan Sığortaçılar Assosiasiyası, İctimai Birliyi və İcbari Sığorta Bürosu arasında imzalanmış sığorta savadlığının artırılması, marifləndirmə, təbliğat və qarşısı alınma tədbirlərinin sistemli və ardıcıl həyata keçirilməsinə dair memorandumun icrasına start verilib. Yəqin ki, ya növbət saatda, ya sabahki buraxılışımızda biz bununla bağlı ətraflı danışacağıq. Çünki maliyyə savadlığının artırılması ilə bağlı da Azərbaycanda bir çox layihələrin gerçəkləşdirilməsinə ehtiyac var. Bəli, hələlik isə biz sizlə bir neçə dəqiqəlik sağollaşırıq. Üçüncü saatda yenidən görüşəcəyik. Həm yenilənən xəbərlər var, onları sizə təqdim eləyəcəyik. Bizimlə qalın, bizi izləməyə davam eləyin deyirik. Görüşənədək.